Hər vaxtınız xeyir, əziz həmvətənlər. Bilirsiniz ki, İlham Əliyev artıq aprel ayının 11-nə növbədən kənar prezident seçkiləri təyin edib. Əslində, prezident seçkiləri bu ilin sonlarında, oktyabr ayının 17-sində olmalı idi. Amma 6 ay irəli çəkib seçkiləri İlham Əliyev. Və hamı düşünür ki, niyə görə belə idi? Biz bilirik ki, İlham Əliyev və onun komandası üçün hakimiyyətdə olmaq həddindən artıq qiymətlidir. Baxmayaraq ki, o 2013-cü ildə qeyri-legitim yolla prezident seçilib, amma hər halda formal olaraq daha 6 ay prezidentlik müddətini davam etmək imkanı olduğu halda niyə görə oktyabr ayını gözləməyib, aprel ayında seçkiləri keçirmək istəyir? Nəyə nail olmaq istəyir? Hansı motivlərlə özünün səlahiyyətindən, dırnaqarası səlahiyyətindən 6 ay kəsmiş olur? Bəli, heç də xoş gündən deyil bu. İlham Əliyev yaxşı bilir ki, Azərbaycanda baxmayaraq ki, seçki saxtakarlığı mexanizmi formalaşıb və onun formalaşdırdığı seçki komissiyaları dövlət məmurlarının iştirakı ilə istənilən seçkiləri saxtalaşdıra bilir, amma xalqın içində çox böyük bir narazılıq var seçkilərin hər dəfə saxtalaşdırılmasına. Ona görə də ehtiyatlanır. Nələrdən ehtiyatlanıb və nəyə görə seçkiləri 6 ay önə çəkib? Birincisi, ən vacib məsələ budur ki, bilirdi ki, ölkənin müxalifəti, onun aparıcı qüvvəsi mart ayından başlayaraq azad seçkilər uğrunda böyük bir ümummilli kampaniya başlatmaq niyyətində idi. Mən bundan əvvəlki çıxışımda bunu anons etmişdim. Biz sadəcə olaraq daha uyğun iqlim şəraiti gözləyirdik. Çox təəssüf ki, mən şəxsən bununla barışmıram, amma Azərbaycanda bir qayda olaraq dekabr, yanvar, fevral aylarında mitinglər çox da kütləvi alınmır. Mart ayından oktyabr ayına qədər bizim azad seçkilər uğrunda 6 aylıq böyük bir kampaniya aparmaq imkanımız olacaqdı və bu zaman bizim ümumxalq hərəkatına başlama şansımız daha çox olurdu. Bunun qarşısını almaq üçün seçkiləri irəli çəkib. İndi bizim 2 ay cəmi vaxtımız var. Onun da bir hissəsi ağır qış dövrünə düşür. Bir hissəsi isə ən vacibi seçki kampaniyası, təbliğat, təşviqat dövrünün yarısı da Novruz bayramı günlərinə düşür. Xüsusi olaraq belə planlayıblar. Deməli, adamlar seçki keçirmək yox, seçkini oğurlamaq üçün plan qurublar. Bütün normal ölkələrin hamısında siyasi qüvvələr yarış üçün şərtlər müəyyənləşdirirlər, xalqın qarşısına çıxırlar və xalqın qarşısına yarışırlar. Amma Azərbaycan iqtidarı yarış iqtidarında, rəqabət iqtidarında deyil, seçkini necə daha rahat oğurlayacağının planını qurur. Baxın, bir vaxtlar Azərbaycanda prezident seçkilərinin kampaniya dövrü 4 ay davam edirdi. İndi onu 2 aya endiriblər. Və 2 aylıq kampaniyanın yalnız 21 günü təbliğat dövrünə təsadüf edir. Vaxt vardı, bu 40 günlük təbliğat dövrü var idi. Onu 2 dəfə azaldıblar. O 21 gün təbliğat günlərinin də xeyli hissəsi bu dəfə elə salırlar ki, Novruz bayramından sonraki bayram günlərinə düşsün. Beləliklə, xalqı oyundan kənar qoyaraq, xalqın iştirakına imkan verməyərək, müxalifətin təşkilatlanmış formada müqavimətinə imkan verməyərək xəlvətcə seçkiləri oğurlamaq planını qurublar. Bu birinci məsələdir. İkincisi, İlham Əliyev öz komandası daxilindəki ziddiyyətlərin günü-gündən artmasından çox narahatdır. Hətta öz mətbuat orqanlarında bu barədə açıq müzakirələr aparırlar. Artıq komanda daxili ziddiyyətlər o həddədir ki, İlham Əliyev heç vaxt bilmir ki, onun daxilindəki həmin bu ziddiyyətlər nə zaman partlayış verəcək. Və müddət uzandıqca, oktyabr ayına qədər hələ 8 ay vardı. 8 ay ərzində bu ziddiyyətlərin üzə çıxması ehtimalı daha çoxdur, nəyin ki, 2 ay ərzində. Beləliklə, İlham Əliyev çalışır ki, həm də komandasının daxilindəki o müvəqqəti, müvazinət vəziyyəti pozulmamış, komanda daxili ziddiyyətlər suyun üzünə çıxmamış, seçkiləri yenə də xəlvətcə keçirsin, rəqabət mühiti olmadan keçirsin. Növbəti İlham Əliyevi qorxudan və seçkiləri önə çəkməyə sövq eləyən səbəb beynəlxalq vəziyyətlə bağlıdır. Bilirsiniz ki, ötən ilin sentyabr ayında Azərbaycan iqtidarı
3 milyar dollarlıq rüşvətlə yaxalandıqdan sonra Avropanın 8 ölkəsində Azərbaycan iqtidarı ilə bağlı cinayət işlərinin araşdırması gedir. Rəsmən dövlət səviyyəsində prokurorluğun məşğul olduğu cinayət işləri gedir. Və bu işlər üzrə adamların həbs olunması gözlənilir. Hakimiyyət narahatdır ki, ilin sonuna qədər bu istintaq işləri başa çatar, konkret həbslər ola bilər, hətta Azərbaycan hakimiyyətinin hansısa təmsilçiləri də həbs oluna bilər Avropa ölkələrində, onlar etirafçı olub Azərbaycan hakimiyyətinə qarşı ifadə də verərlər və beynəlxalq təzyiqlər bu korrupsionerlərə qarşı artar. Hakimiyyəti narahat edən, onu növbədən kənar prezident seçkiləri keçirməyə sövq eləyən ən vacib səbəblərdən biri ölkədə sosial-iqtisadi böhranın günü-gündən dərinləşməsidir. Baxın, 2015-ci ildən sonra 3 ildir ki, neft qiymətlərinin düşməsi və Azərbaycanda sosial-iqtisadi böhranın dərinləşməsindən sonra biz ardıcıl islahatlar tələb etsək də 3 illik müddət havaya sovrulub. Heç bir islahat aparılmayıb. Ölkədə sosial-iqtisadi vəziyyət günü-gündən pisləşir. Ötən il nisbətən nisbi nəticələrlə ilin başa çatması neftin qiymətinin bir qədər qalxması ilə bağlıdır. İndi bütün dünya ekspertləri proqnozlaşdırırlar ki, ilin ikinci yarısına neftin qiymətləri düşəcək. Neftin qiymətləri düşən kimi bunlara manatı sabit saxlamaq çətinləşir. Neftin qiyməti düşən kimi əmək haqlarını, pensiyalarını, sosial ödənişləri ödəmək də çətinləşir. Ölkəni bu günə gətirib çatdırıblar. Ona görə də İlham Əliyev qorxur ki, əgər sosial-iqtisadi böhran dərinləşsə, bir tərəfdən qiymət artımı, o biri tərəfdən manatın gözlənilən növbəti devalvasiyası, o biri tərəfdən maaşların və sosial ödənişlərin, pensiyaların vaxtında çatdırılmaması xalqın sosial narazılığını daha da artıra bilər. Bax, bundan ehtiyatlanırlar. Digər tərəfdən də rəsmən heç bir reaksiya verməsələr də, amma hər halda ölkədə intiharların günü-gündən artmasından xəbərdardılar. Və ondan da yəqin ki, xəbərdardılar ki, bütün dünyada elmi səviyyədə bu sübut olunub. İntiharların artma dinamikası günün birində ölkədə sosial partlayışla nəticələnir. Bir ölkədə əgər yüzlərlə insan həyatından bezibsə, canına qıyırsa, hətta bu sosial məşəqqətlər səbəbindən, bu ölkədə sabitliyin davamlı olmasından söhbət gedə bilməz. Belə ölkələrdə hər zaman sosial partlayış riski yaşanır. Ona görə də intiharların qarşısını alacaq sosial proqramlar təklif etmək əvəzinə, bugün həyatını qurban verməyə hazırlaşan minlərin qolundan tutub onları həyatda saxlamaq əvəzinə, tez bazar xəlbəti xalqın başının üzərindən bir seçki saxtakarlığı, bir seçki şovusu yaradıb, növbəti müddət üçün sanki notariusdan sənəd alırlar. Deməli, prezidentlik vəzifəsini bu şəkildə qəsb etməyə hazırlaşırlar. Bax, bütün bu səbəblərdən Azərbaycan Respublikasında prezident seçkiləri önə çəkilib. Cəmi 2 aydan sonra növbəti seçki şovusu yaşanacaq. Bu nə deməkdir? Bizim üçün, Azərbaycan müxalifəti üçün, Azərbaycanın demokratik qüvvələri üçün, Azərbaycan xalqı üçün nə deməkdir? Bu o deməkdir ki, Cümhuriyyətin 100 illiyində də Azərbaycanı 45 il ərzində idarə edən ailə hakimiyyəti daha 7 il müddətinə hakimiyyəti qəsb etməyə hazırlaşır. Bu o deməkdir ki, ümumxalq hərəkatı olmayacağı təqdirdə ölkəni idarə edənlərin heç bir demokratik, rəqabətli seçki yarışı keçirmək niyyətləri yoxdur. Bu o deməkdir ki, Azərbaycan hökuməti xalqdan qorxur, amma xalq da hələlik özünə inanmır. Amma əziz həmvətənlər, hər şey bununla bitmir. Azərbaycan hakimiyyətinin mandatı onsuz da xalqdan verilmir. Azərbaycanda azad seçkilər uğrunda mübarizə yalnız seçki qrafikinə uyğunlaşdırılmalı deyil. Biz özümüzün azad seçkilər uğrunda mübarizəmizi hər hansı bir çərçivəyə salmaq niyyətində deyilik. Əlbəttə ki, daha konkret addımlarla bağlı ən yaxın saatlarda, günlərdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərliyində müzakirələr keçiriləcək. Milli Şurada ciddi müzakirələr aparılacaq. Bizim konkret addımlarımız müəyyənləşəcək. Bu seçkidə iştirak edib etməməklə bağlı, kütləvi etiraz aksiyalarının nə zaman başlaması ilə bağlı konkret qərarlarımızı yaxın günlərdə sizə çatdıracağıq. Amma bir şeyi mən sizə əminliklə bəri başdan deyə bilərəm.
Qətiyyən ruhdan düşməyin. Əvvəla, hələ aprel ayının 11-nə qədər bizim 2 ay vaxtımız var. Biz mütləq hər günümüzdən istifadə edərək azad seçki tələbini irəli sürməliyik. Hakimiyyətin növbəti dəfə seçki saxtakarlığını rahatlıqla həyata keçirməsinə mane olmaq üçün bütün demokratik vasitələrdən istifadə etməliyik. İkincisi, heç bir halda seçkinin nə zaman keçirilməsindən asılı olmayaraq və necə keçirilməsindən asılı olmayaraq seçki hüququmuzdan, Cümhuriyyət, Respublika prinsiplərindən vaz keçməli deyilik, təslim olmalı deyilik. Biz 100 il bundan qabaq Cümhuriyyət qurmuş bir millətin varisləriyik. Bizim haqqımız yoxdur ki, 21-ci əsrdə mütləq bir ailə hakimiyyəti ilə barışaq. Ona görə də bizim mübarizəmiz heç bir seçki cədvəli ilə məhdudlaşdırıla bilməz. Biz bu gündə, sabah da, o birisi gündə Cümhuriyyəti bərpa edənə qədər mübarizəmizdən vaz keçməli deyilik. Bu gündə, sabah da, o birisi gündə Azərbaycanda xalq hakimiyyətini bərqərar etməyənə qədər bu millətə rahatlıq olmalı deyil. Bu ölkədə respublika prinsiplərini, xalqın seçib seçilmək haqqını, ədaləti, azadlığı bərqərar etmək milli şərəf məsələsi olmalıdır. Biz hamımız millətcə səfərbər olmalıyıq və özümüzə inanmalıyıq. Əmin olun, biz istəsək, bizim qarşımıza heç bir avtoritar hakimiyyət duruş gətirə bilməz. Biz istəməsək, biz illərlə indiki kimi bu istila şəraitində yaşamaqda, sürünməkdə, intihara sövq edilməkdə davam edə bilərik. Bizim taleyimizi həll edəcək bircə instansiya var. Millətin, xalqın iradəsi. Xalq olaraq özümüzə inanmalıyıq. Bu münasibəti özümüzə sıxışdırmalı deyilik. Bu münasibəti xalq olaraq özümüzə təhqir kimi qəbul etməliyik və hamılıqla bütün nəsillər yaşından asılı olmayaraq, sosial mövqeyindən asılı olmayaraq, dünya görüş fərqlərindən asılı olmayaraq, azərbaycanlı kimi bu ölkədə normal, hüquqi dövlət qurmaq arzusunda olan hər bir şəxs, bu ölkədə mənim, övladlarımın, valideynlərimin taleyi heç kimdən asılı olmasın, onlar üçün narahat olmayım düşünən hər bir şəxs əlini daşın altına qoymalıdır. Azad seçki uğrunda mübarizəyə qoşulmalıdır. Biz hamılıqla bu mübarizəyə qoşulacağımız təqdirdə müvəffəqiyyət bizimdir. Sağ olun, sağlıqla qalın.